Salam, hər vaxtınız xeyir olsun, kanalıma xoş gəldiniz. Mən bugün mərcili pulov dəmləyirəm, bunu sizlərlə paylaşmaq istədim. Lazım olan ərzaqlar 800 qram uzun düyü, yumuşam hazırdır. 2 stəkan mərcini 5-6 saat istaxda saxlamışam. 1 toyuq əti, 4-5 kartof, kartofları doğramışam. Mən düyünü bitki yağında bəyənirəm, ona görə bitki yağı ilə bişirirəm. Siz hansı yağdan istəsəz istifadə edə bilərsiniz, duz istiyor. İndi başlayıram hazırlamağa. Gördüyünüz kimi suyum qaynayır. Əvvəlcə mərcini suya əlavə edirəm. Mərci biraz yumşalana qədər qaynasın. Mərcini 5-6 dəqiqə qaynatdım. Yumşaldı. Süzdüm. İndi düyümün suyu qaynayır təzədən. 2 xörək qaşığı duz əlavə elədim. İndi yuduğum düyünü əlavə edirəm suya. Düyüm burada pişsin. Düyüm burada pişir. Digər tavamı qazın üzərinə qoydum. Biraz bitki yağı əlavə elədim. İndi kartofları düzürəm. Kartofları düzdükdən sonra əti düzürəm. Düyü bişib hazırdır. İndi mərcini əlavə edib süzürəm. Ətləri digər üzünə çevirirəm. Hamısını. Ətin kartofun üzərinə əlavə edirəm. Üzərinə 1 stəkan yağ gəzdirirəm. Bu, dəyərli izləyicilərim, döşəmə mərci pulovudur. İndi vanfodda ağzını qapayacam, 1 saat dəm alacaq. Əti də, kartofu da gözəl bişib qızaracaq. Mərcili döşəmə pulovum hazırdır. Əgər bəyəndinizsə, bəyəndi düyməsinə basın. Kanalıma abunə olun, videomu paylaşmağı unutmayın. Yeni-yeni videolarla görüşənə qədər.